Salam yoldaşlar, hər vaxtınız xeyir. Verilən cədvəllərdə xanaların içərisində hansı xanada funksiya yoxdur və yaxud da ki, verilən funksiyadan fərqli bir funksiya qeyd edilibsə, onu biz necə tapa bilərik, ona baxırıq. Tutaq ki, burada baxırıq ki, saydı, qiymətdir, bunların bir-birinə vurulmasını alınan məbləğdir. Burada isə, baxın, burada sadəcə bunların cəmlənməsidir. Burada da bunların bölünməsidir. Biz bunu tapmaq istəyirik. Bunu böyük cədvəllərimizdə ola bilər və bu aralıqda olan fərqli funksiyanı və yaxud da funksiya olmayan xananı necə tapa bilərik. Seçir həmin aralığı, klaviaturada Ctrl, Shift və tərsinə slash sıxdıqdan sonra baxın, bunları fərqləndirə bilərik. Təşəkkürlər, bu qədər.